Qardaş soruşur ki, dul qadın öz başına ərə gedə bilərmi? Yəni vəlisiz, yəni ağsaqqallarının icazı almamış, halallıq almamış ərə gedə bilərmi? Yəni başqa sözlə desək, dul qadın öz özünü ərə verə bilərmi? Xeyr, bu haramdır. Peyğəmbər səsim hədisdə buyurur ki, o nikah ki, orada vəli yoxdur, o nikah batildir. Və ya başqa ləfzdə gəlib ki, o qadın ki, vəlisiz evlənər, onun nikahı batildir. Bu bir mənalı olaraq qadağandır. Düzdür, bəzi fikri məsələlərdə, yəni hənəfi məsələndə buna icazə verilsə də, lakin buna heç bir dəlil yoxdur. Buna heç bir əsas yoxdur. Qadın istər ərə gedəmiş olsun, istər dul olsun, fərq eləmir. Ərə gedərkən mütləq halallıq almalıdır. Yəni, atasından mı, böyük ağsaqqalından, əmisindən mi, babasından mı və ya onun himayəsində olduğu adamdan kəbində halallıq almalıdır. Yəni, kəbində bilirsiniz ki, 3 şərt var. Kəbinin 3 şərti var. Birinci şərt odur ki, vəli olsun. Yəni, ağsaqqallar halallıq versinlər. İkinci şərt odur ki, 2 nəfər şahid olsun, ən azından. 2 nəfər həmin evliyə şahid olsun. Və bir də kişi qadına mehir versin. Mehir yəni qadına veriləcək xərclik. Hansı ki, o qadının öz şəxsi malı mülkü olacaq. Kəbində bu 3 şey şərtdir. Bunsuz kəbin düzgün deyil. Ona görə də yəni dul qadının özünü evləndirməyi halında burada birinci şərt artıq olmur. Onu o kəbin batıl sayılır. Yəni bu məsələdə olduqca diqqətli olmaq lazımdır. Və təbii ki, vəlilərin üzərində çox məsul odur ki, əgər qadın duldursa, düz bizim yəni adətən bizim ölkəmizdə, bizim cəmaatda belədir ki, dul qadına deyirlər ki, qaxıl otur evində, nə bilim, böyük şeydir ki, məsələn, qələt edir, filan edir, peşman edir və s. laxır, nə bilim, niyə gedir və s. yox. Bu şəriətlə bu da qadağandır. Yəni, evlənmək istəyən qadını şəriətimiz bizə əmr edir ki, evləndirin. Ərə getmək istəyən qadını ərə verin. Yəni, qadınları belə həbsdə qalmış formada, yəni bu cür sıxıb saxlamaq düzgün deyil. Və bunu belə sıxıb saxlayanda da digər tərəfdən müəyyən fəsadlar ortaya çıxır. Ona görə, yəni burada vəlilər, yəni ağsaqqallar, qadının böyükləri, onlar bu məsələdə daha çox diqqətli və anlayışlı olmalıdırlar. Sual verirlər qardaşlar, sizin sual qardaşlar, evlənməyə də qərar haqqında. Yəni, belə sual verirlər ki, insan evlənmək istəyir, amma o bacı ilə necə soğuk edərsən, necə tanısan. Çünki eşitirlər də, yəni ki, qısa görüşmələr və yaxud da kimsə yanında görüşmələr, sonra o yaxşı tanımamanın əlamətləri, kimi boşanmaya da da, o şey gəlmə sallar olur. Yəni, belə bir sual verirlər ki, o varmı ki, şəriətdə varmı belə bir şey ki, yəni kəbin kəsdirim ki, yəni söhbət edeyim, biraz yanında adam olsun, ama bilim də tanıyım ki, bu da mənim tanısın, böyle bir şey. Necə şəriətdə necə gör, bu qayda necə olsun, necə olmalı ki, yəni bu problemlər olmasın. Ümumiyyətlə, birinci, yəni hər bir kişi bilməlidir ki, və həmçinin də qadın da bilməlidir ki, yəni ailə şəraitində bir kişinin bir qadını tanıması, və ya qadının kişini tanıması, bu evlilik həyatı baş verməmiş mümkün deyil. Yəni, o iki nəfər arasındakı münasibətlər var, o münasibətin müəyyən həddi var. O həddi keçəndən sonra bu münasibətlər bilinir. Yəni, o da ki, tam ki, yaxınlıq münasibətlərdir ki, o münasibətdən sonra artıq kimin içərisində nə varsa, kimin üç sözü nə varsa, hamısı çıxır üzə. O vaxta qədər bu tərəf o tərəfə, o tərəf bu tərəfə də özün göstərir. Yəni, elə davranır ki, məsələn, ki, bax ki, məsələn, ki, kim kimin ipini tutdu, o cürdə ki, onu oğunda sevir ki, məsələn, buna məsələn, da belə şey xoşuna gələn, başlayır o yöndə nəsə bir şey demək. Yaxşı, onun üçün, onun üçün 2 il, 3 il də belə deyir ki, məsələn, ki, elə belə məsələn, kəbini qalsa və nişanını qalsa ki, mən tanıyım, yaxşı tanıyım, soru seyirəyim, o fərq yoxdur, yəni o nə vaxtsa o evlilik baş verəcək, ondan sonra, məsələn, kimin nə problem varsa üzə çıxacaq. Buna ondan sonra ən yaxşı tövsiyə olunur ki, birinci səbəblərdən götürsün, yəni soruşsun, axtarsın ki, kimdir, nəçidir. Məsələn, ikinci baxsın, ailəsinə baxsın. Yəni, məsələn, tutaq ki,
belə deyək, məsələn, əgər bir insan məsələn ailəsində məsələn bir qız məsələn ailəsində qardaşının üzünə qayıdırsa, atasının üzünə qayıdırsa məsələn, onda xeyir olmaz yəni. İstixara. Yəni məsələn, məsələn əlamətlərlə məsələn, nə bilim, yəni müəyyən səbəblər var ki, məsələn o insan o səbəblərə göz yummasa, onu ciddiyəməsə inşallah yəni şey olar yəni. Ondan da əlavə hər şeydən başında dua, yəni istixara. Dua edib istixara namazı qılıb dua edib inşallah. Yəni o necə deyim, belə də yəni onun üçün belə yəni biz indi deyəmək ki, məsələn, qəbirdə ki, məsələn, kəbin kəs məsələn, bir ilə, altı aya, beş aya, üç ay məsələn, ki, özün üçün elə bir şey geyir, gəlir və s. sonra axıdan ki, yox, mənə məsələn, uyğun deyil bu, yox. O elə düzgün deyil, yox. Problem nədir ki, yəni ki, olur da, deyir ki, sən plan qardaşı bacı ilə, məsələn, qardaşı, bacı səbəb olur, sən evlənimlər, qısa olur, da mı bu məsələ? Mənim vaxtı keçib, heç orada Allah rızası söhbəti, ayda olmuş yoxdur, ailə dağılır. Yəni bu çox cavandır, qorxur, deyir, bu şəriət qayır. Biri deyir ki, deyir, gedib evdə necə gəzmir, məsələn, başqan çıb gəzməlidir, deyir, özündən deyir ki, belə olar. Biri deyir, belə, yəni qaydanı bilmək istəyirlər ki, necə olmalı? Yox, hələ, o, məsəl üçün, Peyğəmbər sallallahu əleyhi və səlləm səhabəsi olur, evlənmək istəyir. Peyğəmbər sallallahu əleyhi və səlləm ona deyir ki, get bax. Məsələn. Ta ki, səndə ona qarşı evlənmək hissi olana qədər ki, artıq bilsən ki, sən bu qadını istəyirsən, xoşun gəldi, o vaxta qədər bax. Yəni, bax məcələ bir ki, güd də araşdır, gör kimdir, nəçidir və ya məsələn, hərəkətinə bax, yerişinə bax, ki, xoşu gəlirsə, ondan sonra sən ona addım at. Yəni, insan, yəni, elə bir insan yox ki, başqa bir insan, yəni, elə bir kişi yox ki, öz həyat yoldaşını hər bir şeyinə görə sevsin. Hər bir ailədə xoşa gələn cəhətlər də, xoşa gəlməyən cəhətlər də var. Lakin, burada nisbət söhbəti var ki, az və ya çox nisbəti var. Yəni, məsələn, əgər məsələn, gənc bir adamdırsa, gənc bir adamın yaxşı olar ki, məsələn, məsləhət alsın böyüklərdən. Ki, məsələn, mən ailə həyatı qurmaq istəyirəm, məsələn, nəyə daha çox üstünlüyü verim? Arvadan paltar yumağına mı üstün verim, yemək bişirilmə mi üstün verim, nə bilim, nəyinə mi, yoxsa deyindən mi üstünlüyü verim, məsələn. Və ya məsələn, ailədə nəyə görə məsələn, çox söz söhbət ola bilər? Yəni, təcrübə, ailə həyatı təcrübədir. İnsan o təcrübəni keçməsə, onun üçün çətin o şey eləmək. Yəni, o seçim eləmək. Onun üçün, burada konkret qayda yoxdur ki, deyəsən ki, sadəcə ən əsas ol ki, birinci qız haqqında yaxşı öyrənsin, sorsun ki, yəni necə insandır, əxlaqlıdırmı, ədəblidirmi və s. Bundan əlavə, ailəsindən məsəl üçün yaxın tanış adamlar varsa, onlardan məsələn öyrənsin. Də müəyyən belə də şübhəli misallar versin, belə deyək də ki, nəsə oradan özünə şeylər çıxarsın. Nəticə çıxarsın ki, addım atmana dəyər yoxsa dəyməz. Ya məsələn, getsin, kvartan tutsun qonşulandı, haradasın, çünki basın evə qızın səsi gəlir, qışqırığı gəlir, haraya gəlir, yoxsa dəyər. Bazı da eləyə bilər də, hüquqi. Bəli, o da həmsinin, qadın da həmsinin. İnşallah, qadınlar haqqında bir kitab inşallah tərcümə edir inşallah, yəni yığılır məlumatları. Yəni inşallah, orada elə ki, həm qadınları, təbii orada qadınların nəsihətdir qızlara, həmsinin də onun əksində oğlanlara aiddir. Bürcənin işləməyə münasibətiniz? Qadın işləyə bilər ona halal olan yerlərdə. Qadın işləyə bilər, yəni qadına halal olan bir müəssisə varsa yer, orada işləyə bilər. Yəni, ümumiyyətlə, bəzi hallarda yəni bəzi qardaşlar elə təsəvvür edir ki və elə başa düşüb ki, yəni qadın sanki ev dustağı olmalıdır. Hətta əri evində olmayarkən zövcəsi evindən çıxıb yəni evinin qonşuluğunda olan dükana girib çörək ala bilməyənləri tanıyıram. Aydındır. Düzdür, bu kişinin ixtiyarındadır. Amma məsələ ondadır ki, şəriət sənə buna icazə verir. Hətta Şeyx İbn Bazdan, yəni qadın üçün qadağan olan nədir? Səfərə çıxmaq. Və Şeyx İbn Bazdan soruşurlar, sual verir ki, biri, yəni qadın hər dəfə evindən çıxıb bazara gedəndə, yenəsə gedib, öz ailəsi üçün nəsə alanda, evi üçün və kişi də işlədir. Hər dəfə kişidən icazə almalıdır ya yox? Və şeyx deyir ki, buna ehtiyac yoxdur. Əgər kişi ona ümumən icazə veribsə,
Buna ehtiyac yoxdur və qadın üçün haram olan nədir? Səfərdir. Və bu iş də həmçin. Əgər o işki fitnədən uzaqdır və ehtiyac varsa qadının işləməyinə və iş özü özlüyündə halaldırsa caizdir. Əks halda caiz deyil. Qadının qaş alması haramdır, yoxsa məkruh? Qadının qaş alması haramdır. Peyğəmbər sallallahu aleyhi və səlləm qaş alan və aldıran lənətləyib. Bu xilqətdə dəyişiklikdir. Necə saqqalı qıxmaq, qaş aldırmaq. Allah təvəccəllə buyurur ki, ləqəd xaləqnəli insana fi əhsəni təqvim. Biz insanları ən gözəl şəkildə xəlq etdik. Bir sual verə bilər ki, bəs biz dırnaqlarımızı kəsirik. Bəzi lazımlı yerlərdən tük qoparırıq, təmizləyirik. Bəs bu xilqətə müdaxilə deyil. Cavab budur ki, xilqətə müdaxilə olar şəriətin icazə verdiyi çərçivədə. Şəriət bunu əmrdir. Amma şəriətin icazə, yəni xilqətə müdaxilə əslən haramdır. Şəriətin halal etdikləri istisna. Və qaş aldırmaq da o haram qismindədir. Hamiləliyin ilk günlərində, yəni ilk həftəsində şüa tələb etmək qanunların ilk həftəsində yox, olmaz. Artıq əlim ki, qadının vaxtından keçdirsə, olmaz. Amma hamilə qanunmaq üçün yollardan istifadə edəmiyorlar. Məsələn, sahabə deyir ki, kunnənə azilələ Qur'anı yəncir. Biz deyir, cima edəyəndə spermanı elə bir ki, qırağa olurdu. Yəni ki, hamilə qanunmaq üçün. Və deyir, Qur'an da deyir, nazir oldu. Allah subhanətə bu nə deyir? Bizə qadağan eləmədi. Bəzilər deyir ki, sahabilərin dövründə belə məsələn çıxmışdı ki, bu adam öldürmək kimi bir şey deyil, nə bilir. Yəni ona görə Cabir radiyalandı ki, belə bir şey var idi, əgər bu adam öldürmək olsaydı, nə olsaydı, Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyib? Quran elə nazil olurdu. Quran deyib, onu bizə qadağan eləyə. Amma nə deyib? Şəriət bu məsələ susur. Həmçə Şeyx İbn Seyyid rahimehullah gətirir ki, əgər qadına zərəri yoxdursa, qadın gedib spiral qoydura bilər. Nədir? Spiral qoydura bilər. Amma spiral da elə bir şey, bir dəfəli nəsil kəsmək məqsədindən qoyulmur. Yəni, müəyyən bir vaxtda qoyursan ki, uşaqlar, məsələn, rahat döyüşsün, yəni qadına vəsək əziyyət olmasın. Amma alimlər gətirir ki, uşağın doğulması ananın həyatı üçün təhlükə varsa, hətta 6 aylıq olsa belə, 9 aylıq olsa, o şey elə bir vəziyyət ki, ya uşaq qalacaq, ya ana qalacaq, o yerdə uşağı tələf eləmirəm. O da o qaydaya əsasən ki, elə bir ki, iki zərərdən ən zəifinə, elə bir ki, iki adamın ölümü var qabaqdır. Ya ana ölməlidir, nədir? Elə ki, uşaq. Şey ki, uşağın ölümü, nədir? Ananın ölümündən daha xəlifdir, ona görə. Amma belə məsələsən, ay qadın baxa bilmir, ay çətindir, daha bu da uşaq doğma. Yəni, bunlar heç biri, yəni ki, şəri üzür sayılır. Amma kimsə belə bir çətinlik varsa, qabarcadan nədən istifadə edə bilər. Və onun dərmanlar var hamilə qalmamaq üçün. Yəni, belə şeylər istifadə edəməli. Soruşur ki, bacı ilə söhbət etmək üçün onun anasının yanında söhbət edə bilərəmmi? Onunla, yəni, qardaş tək olur, bacının isə anası yanında olmaqla söhbət etmək olarmı? Yəni, qardaş tək deyil, yəni, qadının yanında adam var, oğlanın yanında başqa bir adam yoxdur. Belə. Deməli, ümumən bu məsələ qayıdır, əgər qardaş xəlvət tərəfdən soruşursa, yəni, tək qalmaq cəhətdən soruşursa, yox, əgər arada bir qadın varsa, artıq xalivanın hökmü qalxır. Yəni, artıq Peyğəmbər zəsəm qadağan elədiyi o bir yerdə qalmaq, bir tək qadının tək kişi ilə bir yerdə qalmasıdır. Bu bir. İkincisi, alimlər gətirir ki, qadın kişidən, kişi də qadından nəsə soruşa bilər. Aydındır. Şək yox ki, əgər bu fitnəyə qapı açmayacaqsa, məsələn, bazara getdim, gördüm, qadın satıcıdır, nəsə soruşa bilərsən. Aydındır. Və yaxud hansısa qadın getdi bazara, hansısa kişi satıcıdır, nəsə soruşa bilər, ala bilər. Səhiyyə odur ki, inşallah ki, ala bilər. Və Peyğəmbər sallallahu aleyhi və səlləm zövcələrindən sahabələr gələrdi
görsən ki, şəri məsələləri soruşardılar. Amma şək yox ki, qadına lazımdır ki, yəni səsin incəltməsin, aydındır, özün əzib büzməsin, cazibədər şəkildə danışmasın, söhbət eləməsin və kişiyə də lazımdır ki, artıq əski hərəkətlər, davranışlar, sözlər eləməsin, danışmasın. Bu bir. Yox, əgər bu məsələ, yox, bir də əgər sırf evliliyin niyyətlə, məsələn, kişi gedib elə bir ki, qadınla söhbət eləmək istəyirsə anasının yanında, bu inşallah problem deyil. Yəni, ümumiyyə Peyğəmbər sallallahu aleyhi ve sellem evlənmək üçün qadağan olan şeyi icazə verir. Qadağan olan şey də nədir? Baxmaqdır. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, əgər həqiqətən evlənmək istəyirsə, ged, bax. Aydındır. Ged, bax. Məsələn, baxmaq da şək yox ki, elə şeylər var ki, yəni danışmaq, baxmaqdan da daha mühümdür evlilik üçün. Ona görə danışmaq lazımdır, baxmaq lazımdır, tələblərinə, şərtinə, görə qız nə deyir, nə deyir, nə istəyir, istər-istəməz onu sən danışdığında biləcəksən. Yəni, bir insanın, sən imanın, sən onun üzündən bilə bilməzsən. Amma danışdığında oturur söhbət eləyəndə, sən o bilsən ki, nə deyir. Hə, məsələ gəlir. O, ümumən, üçü daha çox-çox, 5, 6, 7, 8, 9, 10, belə həddən artıq, məsələn, çox danışmağa, nikah olmadan, hə, bunlardan artıq çəkinmək lazımdır. Yəni, şəriət o şeyi ki, zəruriyyətdə bizə icazə verir, ondan miqdarında istifadə eləmək lazımdır. Aydınlı qardaşlar, məsələn, səhraya düşmüşük, bu yerdə donuz əti yemək olar, ölməmək üçün başqa heç bir şey yoxdur, olar. Başqa heç bir şey tapa bilmirsənsə, olar. Amma ki, bu yerdə artıq sən qarnını doydura bilməzsən. Ehtiyacın nədir o qədər yeməlisən. Ayaqda duracaq qədər yeməlisən. Aydın qardaşlar, bu məsələdən də yəni zəruri elə bir ki, ehtiyacları ödəmək üçün söhbətdir, baxmaqdır, belə istifadə edə bilərsən. Kişi xeylağı qadınla naməhrəmlər yanında namaz qıla bilər, yoxsa yox qardaş bunu soruşur. Düzdür, bildiyimiz kimi yəni qadın yəni naməhrəm kişilərin yanında əyilib dura bilməz və qadın ən uzağı namazları gedib evində də birləşdirə bilər əgər belə bir vəziyyət varsa ancaq kişi isə o namazları vaxtı-vaxtına yerinə əda eləməlidir və əgər onun xəlvət bir yer yoxdursa əlbəttə ki olduğu mövcud olan otaqda bir gündə çəkilib namazını yəni qıla bilər hətta ətrafında naməhrimlər olsa da belə. Yəni, qadınla kişidə bu barədə fərqliliyi var. Çünki qadın naməhrəmlərin yanında əyilib durmaq düzgün deyil. Amma kişi isə bir xəlvətə çəkilib namazını qıla bilər. Çünki kişi bu barədə mükəlləfdir ki, yəni namazını heç bir halda, yəni qəzaya, yəni keçirməsin, vaxtı-vaxtına qılsın. Amma qadın isə bu səbəbdən yəni, zöhürü gedib evdə əslində qıla bilər, məğrib gedib evdə işanəndə qıla bilər. Əlbəttə ki, qız uşağının oxuması, ümumiyyətlə, qız və yaxud da oğlan fərqi yoxdur. Təhsil olması mühüm məsələlərdəndir, vacib məsələlərdəndir. Xüsusən də gər rayonda və yaxud da kənddə qaldığı yerdə hicab məncazə verirlərsə, bu lap yaxşıdır. O ki, aldı orada oğlan və qız uşaqlarla yəni qarışıq oturmaları, yəni qarışıq bizimdə oxumaları. Bunu çalışmaq lazım müəllimlə danışasan ki, sinifdə də qız qızla oğlan oğlan otursun və eyni zamanda da evdə də yaxşı öyüd nəsihət vermək, tərbiyə vermək lazımdır ki, yəni, artıq əsli danışıq və hərəkətlər məktəbin sinifdə olmasın və bazıqın qədər çalışmaq lazım istər olan istər qız uşağını fitnədən qoruyasan. Amma təhsil hökmə vacib məsələdir. Çünki bu ümməti zəllətə aparan amillərdən biri də yəni, cahillikdir. Əlbəttə ki, bir qız və yaxud oğlan uşağının oxuması cəhalət deməkdir. Cəhalətin artmağı deməkdir və nəticə itibarilə yəni sonunda azmalarına da səbəb ola bilər. Qarda soruşur ki, qadın gözünün sürmə çəkə bilər. Əlbəttə ki, qadın gözünün sürmə çəkə bilər.
çıxışır, sərdi icazəlidir. Yalnız bu bəzənmək zinət əşyalarının sayıldığından, yəni bunu qadın çalışmalıdır, özünü evində eləsin və çölə xaricə çıxanda, yəni bu cür bəzənmələrdən qorunsa daha iffətli, daha gözəl, daha da münasib olar. Qardaş soruşur ki, hər hansısa bir qardaş ikinci dəfə evlənmək istədiyi zaman şərtdirmi ki, birinci zövcənin xəbəri olsun və ya birinci zövcənin halallığı olmadan, icazəsi olmadan insan ikinci dəfə evlənə bilərmi? Qardaşlarım, əgər hər hansısa bir qardaş evlilik zamanı qadınla evləndikdə şərtlərdə olmayıbsa ki, şərt üzərinə evlənməyibsə ki, mənim üzərimə ikinci dəfə evlənməyəcəksən, o zaman hər hansısa bir qardaşın ikinci dəfə evlənməsində heç bir problem yoxdur. Və qadının bunu bilməsi və ya buna halallıq verməsi şərt deyil, qardaşlar. Qadının xəbərinin olması və ya buna icazə verməsi və ya qadından halallıq alınması şərt deyil və heç bir bu məsələdə problem yoxdur. Çünki qardaşlarım, Allah Azza ve Celle'nin şəriətdə icazə verdiyi bir şeyləri kimsə qadağan edə bilməz. Və Allahın icazə verdiyini kimsədən icazə alınmaz. Allah Azza ve Celle bir kəsə, kişilərə 2, 3 və 4 dəfə evlənməsinə icazə verib. Onun üçün birinci qadının əgər başa düşər və anlayarsa, məsləhət olunar və ona deyilər, arada gözəl əlaqələr olsun deyə. Lakin halallıq alınması və icazə alınması şərt deyil, qardaşlar. Allah daha gözəl bilir. Qardaş soruşur ki, qadının niqab taxması vacibdirmi, yoxsa tək hicab kifayətdirmi? Hicabın vacib və fərz olmasında heç bir şək və şübhə yoxdur, qardaşlar. Qadının hər yerinin başdan ta ayaqlarına qədər örtməsində və hicab geyinməsində, şərii hicabın geyinilməsində əhl-i sünnə arasında ixtilaf yoxdur, qardaşlar. Lakin niqabın vacib olub-olmamasında alimlər arasında ixtilaf var. Bu da, qardaşlarım, onun üçündür ki, alimlər üzün, qadının üzünün övrət olub-olmaması barədə ixtilaf etmişlər. Qadının üzünün övrət olub-olmaması barədə ixtilaf etmişlər. Hər iki rəy, qardaşlarım, alimlərdən bəziləri qadının üzünün övrət olduğunu, bəziləri isə övrət olmadığını deyiblər. Və bununla da alimlərdən bəziləri niqabın vacib olduğunu, digər bir qism alimlər isə, qardaşlar, niqabın sünnə olduğunu və vacib olmadığını qeyd eləyiblər. Bu, hər iki rəy, əhl-i sünnə və cəmanın alimlərinin rəyidir, əhl-i sünnənin rəyidir. Kim hansı rəyi götürərsə, doğrusuna əməl etmiş olar. Doğrusuna əməl etmiş olar. Allah daha gözəl bilir. Qardaş soruşur ki, profil şəkillərində uşağının yeni il şənliyi, ad günləri mərasimi keçirdiyini qoyan bir kəsin həmin kəsə sədəqə vermək olarmı, əgər ehtiyacı olarsa? Qardaşlarım, ilk öncə biz həmin kəsə, əgər namaz qılan müsəlmansa, sələfidirsə, ona biz bunların, bu etdiklərinin haram olduğunu deyirik və ona başa salırıq, ona nəsətləyirik. İstər yeni il və ya ad günün keçirilməsinin Allahın dinindən, şəriətdən olmadığını başa salırıq, qardaşlar. Ona zahilir. Lakin onun sədəqəyə əgər ehtiyacı varsa və həqiqi ehtiyacı varsa, onun etdiyinə baxmadan, qardaşlar, biz əgər ehtiyacı varsa və kimsə istəyirsə, ona yardım edə bilər. Bu maniyələrdən deyil. Lakin ona başa salınmalı, ona nəsətləməli, hətta profildən həmin şəkilləri götürsün və həmçinin ad günlərini və həmçinin yeni il adlandırılan batıl bir şənliyin
bayramların keçirilməsinin haram olmasını ona bəyin edilməsidir. Ona başa salınsın, öyrədilsin, izah edilsin və ona əgər ehtiyacı varsa və həqiqi ehtiyac sahibidirsə, yardım edilməsində və sədaqə verilməsində də heç bir maniə yoxdur, qardaşlar. Sualda soruşulur ki, qadın dikdabın ayaqqabı geyinə bilərmi? Qardaşlarım, bu məsələdə alimlərin bir neçə rəyi vardır. Ümumiyyətlə, geyim olan şeylərdə qardaşlar, insanın, istər qadın və kişinin geyinilməsi hər hansısa bir şey icazəlidir, hətta onun haramlığına dəlil gələnə qədər. Qadının dikdaban ayaqqabı geyinməsi qardaşlar, əgər bir neçə hallardan və onun icazəli olmasından, icazəli olmamasına yönəldən şeylərdən xali olarsa, o zaman icazə verirlər ki, qadın dikdaban ayaqqabı geyinsin. O hallardan, qardaşlarım, biri də, əgər qadın həmin ayaqqabını geyinməklə ona zərər olursa və həqiqətən təhqiq olunmuş, bilinən bir zərəri varsa, o zaman həmin ayaqqabının geyinməsi həmin qadına icazəli deyildir. Və əksər tibb alimləri, qardaşlar, həqiqətən dikdaban ayaqqabıların qadına böyük bir zərərlərinin olduğunu deyirlər. Və bu təhqiq olunmuş və həmçinin bu sahədə xəbəri olan tibdən və insanın bədənində həmin ayaqqabının geyinməsi ilə vurulan zərərdən xəbəri olan və bilən bir kəslərin söylədiyidir, qardaşlar. İkinci, qardaşlar, həmin ayaqqabı kafirlərə xas olan və kafir qadınlara xas olan bir geyim olmamalıdır. Hansı ki, həmin qadın o kafirlərə bənzəməkdən uzaq dursun və onlara bənzəməsin bu şeydə. Onların halı olmaqdan və onlara bənzəməkdən və onların adəti olmaqdan əgər kənara çıxıbsa, o zaman olar. Əgər müsəlmanların arasında geniş yayılıbsa və müsəlmanlar bunu edirsə, o zaman olar. Lakin, bu hələ də kafirlərin adəti olaraq qalırsa və müsəlmanlarda geniş yayılmayıbsa, onun edilməsi icazəli deyildir. Sonra, qardaşlar, nəzər cəlb edəcək bir dərəcədədirsə, və bu aşkar bir haldır ki, qardaşlar, dikdaban geyinən bir qadının halı nəzər cəlb edən bir hal olur. Çünki yerişində hər bir tərəfə meyl edir. Düz, sabit bir yeriş olmur, qardaşlar. Qadağan olunmasını deyən alimlər bunları gətirirlər ki, qardaşlar, əgər bunlar varsa icazəli deyildir. Və baxdığımız zaman bu şeylərin hər birinin dikdabanın geyilməsində görülür, qardaşlar. Qadının tam bir şəkildə düz yeriyə bilməməsi və həmçinin əslən o ayaqqabıların qadının ziynətinin izhar olunması üçün düzəltdiyini görürük, qardaşlar. Düzəldilməsinin səbəbi olaraq bunu görürük. Və həmçinin qadının halının özünün halından olması çıxır. Yəni, hansı bir şəkildədirsə o formadan kənar bir şəkildə yeridişdə də meyl edərək yeriməsi olur. Və həmçinin əgər dikdaban geyinilməsi bu saydıqlarımızdan uzaq olarsa və həmçinin qardaşlarım özü özündə ziynət olmazsa, yəni açıqda olmazsa, o zaman icazə verirlər. Yoxsa əgər görünərsə və ziynətdirsə, o zaman yenə də geyinilməsi qadağan olar. Və həmçinin, qardaşlarım, əgər həmin dikdaban ayaqqabı səs çıxardırsa,
və nəzəri cəlb edirsə və gözləri özünə yönəldirsə və yer edişdə takıltılar gəlirsə, o zaman onun yenilməsi qadağandır və icazəli deyildir. Və əksər diş tabanlara və bu geyimlərə baxdığımız zaman qardaşlar görürük ki, onların səs çıxartmaqdan kənar olan bir şey yoxdur. Qadın yer edildiği zaman takıltılarının səsi hər bir kəsi cəlb edir və özünə yönəldir. Allah Azze ve Celle də qardaşlarım, Quran-ı Kerimdə Ən-Nur surəsinin 31-ci ayəsində bunu qadağan etmişdir. Allah Azze ve Celle vurur ki, وَلَا يَدْرِبْنَ بِأَرْجُلِهِنَّ لِيُعْلَمَ مَا يُخْف۪ينَ مِنْ زِينَتِهِنَّ Allah Azze ve Celle qardaşlar buyurur ki, gizlətdikləri ziynət əşyaları bilinsin deyə ayaqlarını yerə vura yeriməsinlər. Bu qadağan olunub. Beləliklə, qardaşlarım, bu hallara baxdığımız zaman günümüzdə olan diktaban ayaqqablar qadağan olunmağa daha yaxındır və icazəli olmamağa daha yaxındır, qardaşlar. Hansı ayaqqablar ki, hündürdür, qardaşlar? Hansı ayaqqablar ki, hündürdür və bu saydığımız şeylərin heç biri də onun içərisində yoxdursa, o zaman onun geyinilməsi icazəlidir. Yəni, həqiqətən, əgər o ayaqqabının geyinilməsində zərər yoxdursa, ziynətinin görükməsi yoxdursa, yeri dikdə səs çıxardmırsa, açıq aşkarda olmayacaqsa və həmçinin yeri dikdə meyil etməyəcəksə, sağa və sola meyil etməyəcəksə, o zaman icazəli olur və bu dediyimiz şeylərin heç biri də qardaşlar bugünkü diktaban adlandırılan ayaqqablarda yoxdur. Onun üçün ən gözəli onun tərkidir. Amma hündür altlı ayaqqablar bütöv olarsa geymək olar. Allah daha gözəl bilir. Qardaş soruşur burada, yəni qadın iqamə verməlidirmi? Yəni namaz qılırsa iqamə verirmi? Və cavab odur ki, əgər evində qılırsa iqamə verib namaz qıla bilər. Əgər iqamə verməyib namaz qılarsa, burada heç bir problem yoxdur. Niyə? Çünki iqamə vacib olur kişilər cəmaatla namaz qılarsa. Yəni, əgər kişilər cəmaatla namaz qılırlarsa, bu zaman iqamə verilməlidir. Amma bir insan cəmaatla deyil, yəni tək namaz qılırsa, ona iqamə vacib olmur. Lakin iqamə verilib, yəni iqamə verib namaz qılırsa, bu əfsəldir. Amma verməyib qılsa, heç bir problemi yoxdur. Həmçində qadın. Yəni, qadın iqamə verib namaz qıla bilər. Necə ki, bunu Cabir radiyallahu anhu, həmçinin tabinlərdən Mücahid, həmçinin Ata, rahimahullah, böyük tabinlərdən olub, həmçinin İmam Əvzai, rahimahullah, deyib ki, qadın iqamə verib namaz qıla bilər. Həmçinin İmam Şafi, rahimahullah, deyirdi ki, azan verib, hətta azan verib, sonra iqamə verib, namaz qılsa heç bir problem yoxdur qadın üçün. Və bu sualın cavabıdır, Allahu Ələm. Cahil gözəni nə eləmək olar ki, İslam əxlaqı ilə əxlaqlansın və gözəl şəkildə tərbiyyələnsin? Təbii ki, o səni başa düşmür. Mənim ərimə nə oldu? Dərviş oldu, nə oldu belə çaşır? Niyə belə eləyir? O başa düşmür olar. Onun sənin başa düşməyindən ötürü sən gərək onu həmin bu havaya salasan. Yəni, onu da götürəsən əlindən və bacıların yığışdığı bacılar dəstxanəsində kolleksiyonu aparsan. Oraya gedəndə görəcək ki, yoxdur, yələ təkid deyilmiş. Başqa bu hava da var. Və Allah spontan istəsə, ona hidayət orada yazacaq və bu baş verir qardaşlar. Həm də bizim evimizdə əvvəllər 60-a yaxın bacı yığılardı. Və iki bacımız onlara dərs verərdi. Sonra üç dənə müəllim oldu. Vallahi qardaşlar, orada qadınlar vardı ki, hicab düşməli. Prob üçün getirmişlər ki, nə anlarsın. Həmin o qadın sonra dəvəkiyə döndür, o qədər imanlı olur ki. Elənə də olur. Yəni, subhanallah, gəl ona, təsirlənir, hidayətə gəlir. Və s. Deməli, onun çatışmamazlığını təmin etmək lazımdır. O da nədir? İman dostluğu ona təşkil etmək lazımdır. Və rəfiqələrini dəyişməlidir. Təbii ki, bütün gün musiq qulaqsa, televizora baxan və
imanı kaldırmayacak şeylerle məşğul olan kadın başa düşmürler. Lütfen onu olar bu havadan çıxardı, başka bir yer yapamazsın. Olar. Bizim bir elm əhlimiz, yani bir elm tələbələrindən birinin bir məqaləsi var. Yani bu məqalənin başka bir niyetinə bəlkə yazıb. Peyğəmbər s.ə.v 50 yaşından tez ikinci zövcə alınmağı barədə. Yani yaşlaş ondan sonra alıb. Bunu bəzi bazılar burada bir-birinin yayı var. Bunu istifadə edirlər ki, Peyğəmbər s.ə.v 50 yaşından tez ikinci zövcə alınıb. Yani Peyğəmbər s.ə.v öləndən sonra alıb. Yani Ayşe davranı da sonra alıb da, yani böyle meclisler. Yani onun da ellerində böyle saxırlar bir silah kimi ki, yani yaşlaşandan sonra, 50 yaşından sonra ikinci zövcə alar filan ki, yani hoşumda böyle deyirlər evlərdə. Yani bu, onlar sonra qardaş başqa niyyətlə, başqa kimlərə sənəsə cavab kimi alıb bunu. Bu məqalədən belə istifadə edilər. Bazılara bir nəsiyyətimiz. Bu dəlil deyil. Bu dəlil deyil. Mən Allah nəbisi sallallahu aleyhi ve sellem bu şeyi şəriətdən saydı. Yoxsa bu qədərdən idi. Bu qədərdən idi ki, Allah nəbisi sallallahu aleyhi ve sellem, misal üçün, Xadicədən sonra filan hicrətin filan vaxtında evlənməyə müvəffəq oldu Allah azəbə canım təqdiriylə. Yəni Allah nəbisi sallallahu aleyhi ve sellem həyatında olan gəzdiyi yerlər, oturduğu yerlər bunlar sünnədən deyil. Bunlar qədərdir. Bunlar dəlil getirmək olmaz. Bəzi ulema deyir ki, onlar Peyğəmbər sallallahu aleyhi ve sellemə olan sevgiyə görə təabbudu çevirmək olar. Bəziləri istisna elədi bunu. Ancaq söhbət gedir ki, bunu dəlil kimi getirmək. Yox, dəlil kimi yox. Məsələn, Allah nəbisi sallallahu aleyhi ve sellem bəzi tərəvəz yeməklərini sevərdi. Sahabə deyir ki, mən o tərəvəzi xörəyinkində sevmirdim, yemirdim. Gördüm, Allah nəbisi sallallahu aleyhi ve sellem onu yeyir və çox sevir və özümə məcbur etdim onu sevməyə və sevdim də başladım onu yeməyə, çünki Allah nəbisi sevir. Bu saçı mübah olan bir şey, Rasulullah sallallahu aleyhi ve sellem'in tabına xas olan bir şey, sahabe özünə məcbur edildi Rasulullah olan sevgidən. Ulema dedi ki, inşallah ona əcr gəlir, sahabi gəlir. Ancaq bu dəlil sayılmır bu məsələ. Və bu məsələ sünnət deyil. Yeminə həmin tərəvəzi sevmək sünnət deyil. O Rasulullah sallallahu aleyhi ve sellem öz tabıdır. Heyvanın ətin filan hissəsini sevirdi misal üçün. Filan tərəvəzi sevirdi yemək içində. Filan şeyi sevmirdi misal üçün. Xalid ibn-i Valid'in süfrəsindən dab yeməyi var idi. Allah nəbisi onu əsla yiyə bilmədi. Heç vaxt da yeməmişdi. Hətta ona irgənirdi. Ancaq Xalid ibn-i Valid yedi onu. Allah yanına orada. Bəli. Bu heyvan Allah nəbisi sallallahu aleyhi ve sellemin diyarında, Məkkə diyarında məlum olmayan bir heyvandır. Məlum olmayan bir ov heyvanlarından sayılır. Dab. Ancaq icazə verdi. İqrar. İndi əksi də götürmək olmaz ki, yəni onu yemək olmaz. Yox, iqrar elədi, icazə verdi. Onun süfrəsində yildi. O şeylər ki, Allah nəbisi salsəmin tabına xas olan bir şeydir, fitridir, ona aiddir, onun bəşərinə aid olan bir şeydir, qədəri bir şeydir. Onlar dəlil gətirilmir. Misal üçün, Allah nəbisi sallallahu aleyhi ve sellem filan zövcəsi ilə ömrünün neçə yaşına çatandan sonra evləndi deyib onu dəlil gətirmək, bu müddətə kimi əri evlənməkdən mən etməyi dəlil gətirmək olmasın onlar. Aleyküm səlam və rəhmətullahi və bərəkətuhu. Göz dəymənin bir çox əlamətləri var. Bunların çoxsu fiziki xəstəliklərə daha çox oxşuyur. Bəzi elm əhli deyir ki, adətən göz dəymiş insanın başına gələn əlamətlərdən odur ki, məsələ, qatlanacaqları bədən üzvündəki qatlanacaqlarında sızıldama baş verir və tənbəllik baş verir, tək qalmağı sevmək baş verir, sifətində və yaxud da bədənində pirşiklər tökür və həmçinin nifrət edir ev əhlindən. Məsələ, dərsi baxırsan, yaxşı oxuyur, sonra həmin oxumaqdan nifrət edir. Və yaxud da psixolojik vəziyyətləri ağırlaşır. Həmçinin baxırsan, qeyri-adi unutqanlıq baş verir. Başın arxa hissəsində ağrı hiss eləyir. Bunlar adətən və yaxud da bədəndə hərarət, istilik hiss eləyir.
və yaxud da əlin ucunda, barmaqların ucunda qeyri-adi soyuqluq hiss edir. Bunlar hamısı əlamətlərdir. Belə olduğu zaman da müalicə adətən elə olunur ki, bilinsə ki, filan adamın gözü dəyib, həmən insan dəstəməz alır və o dəstəməz aldığı suyla göz dəymiş insan qusul eləyir və bununla Allah Azza ve Celle'nin izinlə gedir və yaxud da şər'i ruqyədən istifadə eləyir. Əgər qardaşın ailəsi dağılacaqsa, ortadakı uşaqlar arada qalacaqsa, evlənməməsini tövsiyə edirəm. Amma qaldı şər'i baxımından, onun haqqı da evlənmək, qadının da izini yoxdur ki, müdaxilə eləsin kişisinin evlənməyinə. Madəm ki, kişi ədalətlidir, haqqını yerinə, onun haqqını verir və salam. Amma qadın əgər şərt qoymuş olardısa ki, məsələn, mənim üzərimə evlənməyəcəksən, bu şərti kişi qəbul eləyəndən sonra, kişi sonra şərtini pozmuş olarsa, qadın ixtiyar sahibidir. Boşuna da bilər, qala da bilər. Qardaş soruşur ki, əgər bir ibadət edən qız cahili sevirsə, ata nə etməlidir və o qızı verə bilərmi ona? Yoxsa icazəli deyilmi? Birincisi, qardaş, qızları elə böyütmək lazımdır ki, oturub kimə getməlidir, özü qərar verməsin. Yəni, onu sevsin, bunu sevsin, o oğlanla tanış olsun, bu oğlanla tanış olsun. Belə şeylərə qapı açmamalıdır əslində valideyn. Çünki əksi təqdirdə qızının əxlaqı pozula bilər. Qızı tərbiyəsiz böyüyə bilər. Və çünki uşaqdır qız. Kimi sevməlidir, kimi sevməməlidir, onlar onu görə bilmirlər. Adətən cavanların baxdığı başqa şeylər olur. Ona görə ilk öncə bunu bilmək lazımdır ki, uşağı elə tərbiyələmək lazımdır ki, qızın özü axtarmasın kimə getməlidir. Elçi çıxarsa, ona valideyni baxır və qızına münasib olana seçir, sonra qızının razılığını alaraq ərə verir. Sünnədə gələn, şəriətdə gələn budur. Bu birinci məsələ. İkinci məsələ də, mən tövsiyə etmirəm ki, namaz qılan bir qızı kimsə cahilə verə. Bu qızı oda atmış olur həmin adam. Bu qızı oda atmış olur həmin adam. Hələ qaldı ki, icmadır ki, əgər küfür şirk əhlidirsə, ona vabşi vermək olmaz. O adamlar ki, küfür şirk əhlidir, ona vermək haramdır. Zaten versə də belə, ibadət edilən qızın onu yanda, yəni ki, zövcəsi olaraq şəriətdə sayılmır. Onların nikahları batildir. Amma cahildirsə, oturub siqaret çəkən əhlidirsə, şərt deyil, küfür eləsin, şirk eləsin. Siqaret çəkən, əxlaqsız, nə bilim, belə deyək də, pis gündə bir adamdırsa, ondan xeyr rica olunmursa, o adama qız vermək əslində olmaz. Sən qızını fəsada uğradırsan bununla. Şər qapısı açırsan. Məsləhət deyil, yəni qısacası. Qardaşım, zövcəsi salih zövcədirsə, boşanmağına şərəi bir səbəbi yoxdursa, zövcəsinə sahib çıxmalıdır, bəli. Hətta valideynləri ondan üz çevirsə belə, hətta valideynləri ona etiraz eləsə belə. Əgər madəm ki, zövcəsi salih bir zövcədir və onu boşamağa şərəi səbəbi yoxdur, zövcəsinə sahib çıxsın. Çünki belə olduğu halda valideynləri haqsızlıq eləmiş olur. Və beləliklə də bu valideynin haqqına girmiş olmur. Amma ən yaxşısı odur ki, müəyyən bir yolla, müəyyən bir ağsaqqallar tərəfindən, müəyyən bir sözü keçənlər tərəfindən, müəyyən hörmətli adamlar tərəfindən ortanı, yəni ki, barışdırmağa, sülh eləməyə çalışmalıdır eyni zamanda. Allahu aləm.